Ədəbə yapışdən, ə? Əgər gedə bilsəm, sağ ol özümə. Vay. Vay. Çox fişar idi. Dəli olacaq biz bu videoda. Düşmə. Salam, çox xoş gəlibsiniz təzə videoya. Mənim adım Şahabdır və Türkçü dilində YouTube-da fəaliyyət edirəm. Günlər gəlmişik cədid bir oyunla ki, fişari bir oyundur və vağan hesabımızı xurd eləyəcək. Bu bazı təzə trend olub. Adı da Difficult Game About Climbing. Yəni, bazıda biz dırmaşacaq dərbağı, gedəcək yuxarı-yuxarı və gəlç gözləyək də, məsələn, yuxarılarda düşsək, ehtimal var gələk, məsələn, əvvələ və bulan əsab xurd komi bazıda dərbağı. Bazı ki, fəqət 200 MB-dır, 50 GB 100 GB fazla belə fikirləmiyəm, bizə fişar vardı eləyəcək. Sən cümlə bəndi. Bazını elə açıysan, bu cür başlayır, heç xas bir şey yoxdur. Grafiki də işte axır. Amma olsan da qollar. Vay, iftizah, iftizah. Get, get, get. Həsən, vay, yana abırlı başı mos istəyir, qəşən. Həm də mosun pis deyir, bəli. Vay. Ağa, mosun gələk həssasiyyətlə qoraq yuxarı. Dayan mən deyim, həssasiyyətlə qoraq yuxarı. Şimdi mən mosa qoraq mizin axırı nəcəm, bu hələ bir əl atı. Heli olsa biz cəvahin yenə yaxşı. Həssasiyyətlə qoraq yuxarı. Gəl, ey cəvan. Vay Allah, rəhm eləsin, vağən. Fişarı olacaq bu. Bu nədir? Bu nədir? Vay! Nə qələt elədim? O səbzdir. Səbzdən yapışmay. Vay! Get! Get! Divaneci dersin. Görəsən düşsə xarab gözlük. Mosun həssasiyyətini aparırsan yuxarı bir cür dersin. Baba yapışımında da dərkol. Axı mən istəyəm gedəsən bir yana. Qanı bu. Aha belə. Vay. Cəm iştiba gəldi qa. Ədəbə yapışdən, ə? Sər gedəciyəm. Özü də məsələn, çox yapışanda öz-özünə düşək gələkdəyiz, əl atasan. Ehsas eləyirəm. Əlim ağrı dəstən. Vay, vay! Əgər gedə bilsəm, sağ ol özümə. Like-dan, comment-dən, subscribe-dan! Vay, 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 vay. Vay! Vay, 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 çox fişar idi, vay, yapış dənə, vay, əlim aparacıyam yap üstə. Əlim aparacıyam. Yaxşı. Düşmə, düşmə, sən o... Sən o nənəncanı düşmə, bax. Nənəncanı dedim! Bir yana dəqəl yapış. Dəli olacaq biz bu videoda. Bunu zurriyanı mən... Ata, bə niyə yapışmıyorsan? Əlim ağrı dəsən, qəşəng. Bunu fikir edirəm, dəstədən behtər oynamaq olar.
Oh, beləxərə. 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 Oy, dədə. Bunu gəyək bu birisi əlində yapışalım mı? Oy. Oy. Dandakı sən sürüşürsən. Düşmə. Fərin. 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 Aferin. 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 Yox, bunu bu bir səhəldə. Təmə eləməyəcək. Qızardım əsən. Vay. Əbəl fər. Oh, yavaş yavaş əlimə gəlir deyəsən. Bazı. Oh, dədə. Vay, videonu istəyirəm burada gəl. Okey. Okey. Fişar. Burada her şey portlattı. Aya, aya subscribe like. Boşta sahnemiz uçtu əsən. Oğa çığırdım. Day danışa da bilmiyəm. Qəlbim düşdü ağzıma. Edonə poşt səhnə gedirik. Məcburuq ki gedək. Qədər fişar yedik əsən. Yəni qəşəng bu bazının potensiyeli var. Tam rəvanı ilə qəşəng. Əşir istiqazat da vermək olurdu bunu. Dur qəşəsat yapışıya. Hətti əqəl. Eləsən sən. Axı sən burada nə gəzəyirsən. Belə xərə, belə xərə özümüzü yetirdik bura. Min dənə müsibətdən. Vay, burasıdır bax. Burası çox çətin. Və... Get dənə yapış, səni çolaq olasan. Əssən ürəyim gəlmir atdana. Mən gərək gedəm oran, yoxsa yanı. Gecə saat 12, səhsə rekord eləyəcəyəm. Düzdən fişarı da yanım. Əlan çərədən göşə, elə bil... Ateş fişanıza çıxır. Boş səhnəmizə bax sən Allah. Aha, W-dan özün də apar üstə. Bəli, genə də təsiri yoxdur, valla. Və əmma bura. Ay, xoda. Belə xərə. Belə xərə. Gətdim bura. Vay, dədə. Vay. Bilmirsiniz ki, nə qədər. Estresi var. Bilmirsiniz. Qırt dəqiqadır rekorddur, qırt dəqiqadır. O, cali burasıymış, hələ mən indi bilirəm ki, işdə ki, Mosu niyaz dəyirmiş aparan yuxarı. W-nu tutsaymışam, ilə öz əlin qalxızırmış. Çox şey var, mən gələ adam ürgəşə bilər. Vay, az qalmış. Okey, okey. Bu serday axırıdır. İstəyirəm, yox bu ucdan. Oh. Oh. Okey, bu ser düzdən axırıdır. İkimi çirdi, gələ atlanam, bu ikimi çirdi. Ah, niyə bilmir adam?
Bu səldən ki olmaz. Ooo, az qalmışdım. Oh! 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 Sən. Ağa, buranı gərək. Oh, qədə diqqətdən gedək. Vay, bura çox çətindir. Aha! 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 Oh, qəlbim gəldi ağzıma da, get dənə. Bəd az bir saat 10 dəqiqə rekorddan sonra. Vay dədə, bu nə qədər çətindir. İnana bilmirəm, buralara gəldim, çıxdım. Yəni, hər bir çilikə gərək diqqət eləyək. Oh, su. Afiş. Həsən. Öldüm bir elədə. Canindən belə buradan gələcək. Nəfəs düşsə. Umudvarəm ki, save eləyə. Çox çətinin bura, çox. Həsən əlimi də hiss eləmirəm. İnana bilmirəm. Bu partı burada qutarıyıq. Mən özümü yetirəcəm ora və gələnki partı gələnki. Gələn partı orada başlayacaq. Lütfən subscribe, like, comment ilə məndən himayət edin ki, hətta əqəl bir belə fişar üstümdə var, görürsün, vaqəm boğazı iftiza. O birisi videonun kimi, hələlik.